Salam uşaqlar. Həmişə mənə sual verirlər ki, müəllim, Azərbaycan dilindən mətn suallarında istifadə olunan atalar sözləri və bəzi sözlərin leksik mənalarını hardan tapaq? Və o harda verir? Biz onu hardan oxuyaq topla şəkildə? Atalar sözlərinin ikinci videosu saxlayıram. Birinci videoda, yəni bu videoda isə bəz sözlərin mənaları haqqında məlumat verəcəm. Yəni burdadakı sözlərin bəzilərinin Tarixlər daha yaxşı bilirlər, bəzən coğrafiyaçılar yaxşı bilirlər, bəzən kimyaçılar daha yaxşı bilirlər. Təbiəş bizim hamımızın e, hər fən üzrə kifayət qədər bazarımız olmadığı üçün bunları e, oxumalıyıq, mənalarını dərk etməliyik ki, e, din mətnlərində istifadə edəndə həmin sözlərin mənalarını artıq bilək. Mən isə bunları təqdim edirəm bir-bir. Mənalarına. mənaları da mənalarda qabaqlarında var. Məsələn, ehtiva sözü, az istifadə olunan sözdür. Havale etmək, öhtəsinə buraxmaq yəni. Bunlar gündəlik həyatda istifadə olunmurdu ya. Bunların çoxsun abonentlərimiz bilmir. Burada təkcə bəzi terminlər var da, var. terminlər də var. Onları əzbərləmək daha vacibdir, təbiən. sa konfrans, kontradmiral, bunlar tarixçilər daha yaxşı bildilər, amma siçan uşaqlar da mənalara baxmalıdırlar ki, öyrənsinlər. Məcbur deyən yani, tarixçi olasınız. Landshaft, qurultay, medal, miniatür. İnsan adamları məsəl miniatür bilirlər. Məsələn, sən bilirsənsə, sən birinci qrup sansa burada artıq onları öyrənməlisən, oxumalısan. Bu 11-ci dərsdir uşaqlar. Mən onu dərsdən çək göstərirəm sizə. Əgər dərsə ehtiyac varsa, sizdə açıb baxa bilər. Təvazö, sədaqət, təşəbbüs, təşviv. Belə uşaqlar Çağırsan bunu bəyənəsən, serial şəkildə çəkim.